Rusiyada saxlanılmış jurnalist Fuad Abbasovun ailəsinin yaşadığı evdə axtarış aparılıb. Bu barədə Fuad Abbasovun vəkili Teyyub Şərifov məlumat verib. Onun sözlərinə görə iyunun 21-də aparılan axtarışdan sonra Fuad Abbasovun ailəsi ciddi narahatlıq keçirib. Qeyd edək ki, dünən axşam saatlarında evlərində axtarış aparılması və bütün elektron avadanlıqların götürülməsi barədə məlumat Fuad Abbasovun Facebook səhifəsində də qeyd olunmuşdu. Təyinatlarım həmişə mənim üçün gözlənilməz olub. Biz əskərlərik, dövlət başçımız uğurla, qətiyyətlə, mətinliklə dövlətimizi irəli aparır və dövlətimiz inkişaf edir. Belə olan yerdə biz dövlətimizin əskərləriyik və xidmət etməliyik. Prezident İlham Əliyevin sərəncamı ilə nazir postuna gətirilən Mədəd Quliyev yeni təyinatı ilə bağlı danışarkən belə deyib. Mədəd Quliyev yeni təyinatının onun üçün gözlənilməz olub-olmadığı barədə suallara da cavab verib. Ümumiyyətlə, bugünə qədər olan bütün təyinatlarım mənim üçün gözlənilməz oldu, lakin təyinatlarımdan sonra həmişə öz xidmətlərimlə məşğul olmuşam. Mədəd Quliyev təyinat yerində həvəslə işə başladığını da əlavə edib. Xəbər verildiyi kimi, Prezident İlham Əliyev Ramil Üsubovu Daxili İşlər Naziri vəzifəsindən azad edərək Azərbaycan Prezidenti yanında Təhlükəsizlik Şurasının katibi təyin edib. Ramil Üsubovun katib təyin olunduğu Təhlükəsizlik Şurası Prezidentin yanında məşvərətçi orqandır. O, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 27-ci bəndinə uyğun olaraq 1997-ci ildə Prezident tərəfindən yaradılıb. Təhlükəsizlik Şurası vətəndaşların hüquq və azadlıqlarının, Azərbaycan Respublikasının müstəqilliyinin və ərazi bütövlüyünün qorunması sahəsində Prezidentin öz konstitusiya səlahiyyətlərini həyata keçirməsinə şərait yaradılmasını təmin edir. Prezidentin sədrlik etdiyi Təhlükəsizlik Şurasının tərkibinə aşağıdakı vəzifə daşıyıcıları daxildir. Vitse-prezident, Milli Məclisin sədri, başnazir, Prezidentin administrasiyasının rəhbəri, baş prokuror, dövlət müşavirləri, Xarici İşlər Naziri, Müdafiə Naziri, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, Daxili İşlər Naziri. Təhlükəsizlik Şurasının iclaslarına Prezident şəxsən sədrlik edir. Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi Əli Nağıyev Dövlət Təhlükəsizliyi Xidmətinin kollektivinə təqdim olub. Yeni rəisi kollektivə Azərbaycan Respublikası Prezidenti Administrasiyasının rəhbəri Akademik Ramiz Mehdiyev və Azərbaycan Respublikası Prezidentinin hüquq mühafizə orqanları ilə iş və hərbi məsələlər üzrə köməkçisi Şöbə müdiri Fuad Ələskərov təqdim ediblər. Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi Əli Nağıyev göstərilən ali etimada görə Prezident İlham Əliyevə minnətdarlığını bildirib. Təqdimat tədbirində iştirak edən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 20 iyun 2019-cu il tarixli sərəncamı ilə Müdafiə Sənayesi Naziri təyin olunmuş Mədəd Quliyev şəxsi heyətlə vidalaşıb və xidmətdə yeni-yeni müvəffəqiyyətlər arzulayıb. Eyni zamanda bugün Baş Prokuror Zakir Qaralovun Respublika Baş Prokurorluğun kollegiyasının üzvlərinin, eləcə də Mərkəzi Aparatının kollektivinin iştirakı ilə Əli Nağıyevin Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi təyin edilməsi ilə bağlı Baş Prokurorluqda tədbir keçirilib. AŞPA Monitoring Komitəsinin Azərbaycan üzrə həm məruzəçisi Stefan Şənnax iyulun 3-ü 7-sində Bakıda olacaq. O, Azərbaycandan Gürcüstana gedəcək, orada yerli seçki administrasiyalarının fəaliyyətinə həsr olunmuş seminarda iştirak edəcək. Stefan Şənnax Bakıda Azərbaycanın rəsmi şəxsləri, siyasi partiyaların və vətəndaş cəmiyyətinin nümayəndələri, hüquq müdafiəçiləri ilə görüşəcək. Stefan Şənnax həbsdə olan jurnalist Əfqan Muxtarlının işi ilə xüsusi maraqlanmaq niyyətindədir. Digər həm məruzəçi Britaniyalı deputat Roger Gale məşğul olduğu üçün gələ bilməyəcək. Həm məruzəçilərin missiyası Azərbaycanın Avropa Şurası qarşısındakı öhdəliklərinin icrasının, həmçinin demokratik institutların fəaliyyətinin monitorinqindən ibarətdir. Onlar mövcud problemlərin aradan qaldırılması ilə bağlı tövsiyələrə və nəticələrə dair hesabatları vaxtaşırı assambleyaya təqdim edirlər. İyunun 21-də Bakı Apellyasiya Məhkəməsində hakim Habil Məmmədovun sədrliyi ilə AXCP fəalı Fuad Əhməd Mədlinin cəza müddətinin 1/3-ünü çəkməsi ilə əlaqədar onun vaxtından əvvəl şərti azadlığa buraxılması haqqında Suraxanı rayon məhkəməsinin 1 may 2019-cu il tarixli imtina qərarından verilən apellyasiya şikayətinə əsasən məhkəmə prosesi keçirilib. Prosesdə Fuad Əhmədlinin özü və vəkili Elçin Sadıqov, media və ictimaiyyət nümayəndələri də iştirak ediblər. Hakim Habil Məmmədov Fuad Əhmədlinin saxlandığı 16 saylı cəza çəkmə müəssisəsindən onun şəxsi işinin alındığını bildirib. Vəkil Elçin Sadıqov həmin iş materialları ilə tanış olmaq istədiyini məhkəməyə bildirsə də, hakim imtina edərək bunu onun şəxsi işində məhfi materialların olması ilə əsaslandırıb. Hüquqlarını müdafiə etdiyim şəxsin işində məhfi nə ola bilər ki, əgər
bunun məxfi sənəd olduğunu deyirsinizsə, sənədin üzərində xüsusi qrif olmalıdır deyə vəkil Elçin Sadıqov etiraz edib. Bundan sonra məhkəmə tərkibi növbəti prosesin 5 iyul saat 12:00-da davam edəcəyini elan edib. Şikayət müddətdən əvvəl buraxılması ilə bağlı Suraxana məhkəməsinin keçirdiyi məhkəmə yazısı ilə bağlı idi, imtina olunmuşdu vəsadətdən. İndi ona görə də apellyasiya verilib. Məsələ burasındadır ki, bugünkü günə kimi, məhkəməyə gətirilənə kimi hələ məhkəmənin qərarı fuada verilməmişdir. Və indiyə kimi hələ belə şey olmayıb, yəni bu da bir analogsuz hadisədir. Hətta siyasi məhbuslarda da belə şey olmamışdır. Bizdə də həmişə verilmişdir vaxtı-vaxtında məhkəmə. İndi deyiblər ki, yəni yuxarıdan tapşırıblar, sonra hakimlər incidir ki, qərarları məhkumlara verməyin, hazırlaşırlar, gəlirlər məhkəməyə, nəsə belə bir şey. İndi məhkəmə başlayanda vəkil verdi qərarı və fuad tanış oldu. Açılış iclası idi. İlan olundu, məhkəmənin gedişi ilan olundu, ayın 5-də saat 12-də davam edəcək.